Vətən həsrəti bütün həsrətlərin ən ağırıdır. Bizlər bu ağır hissləri uzun illər yaşadıq. 82 yaşlı Humay nənə Kəlbəcərin işğaldan azad olunması xəbərini duyduqda ilk dilə gətirdiyi sözlər olub. Humay nənə Kəlbəcər rayonundan ömrünün 55-ci baharını yaşadığı zaman zorla çıxarılıb. Kamalovlar ailəsi Kəlbəcər rayonunun ən ucqar ərazilərindən biri hesab edilən Yerlicə kəndindəndir. Ələsgər Kamalovun Kəlbəcərdə döyüşlər başlayanda 22 yaşı var idi. Ali məktəbi bitirir və Kəlbəcərin müdafiəsində iştirak edir. Lakin dağların qoynunda yerləşən yurt yeri işğal olunur. Ancaq onun vətənin qayıdacağı ümidi heç zaman sönmür. Ali baş komandamıza öz dərin təşəkkürümüzü, minnətlərimizi bildiririk ki, 30 ildən sonra bizim işğal olunmuş ərazilərimizi yenidən işğalçılardan azad elədi. Erməni nanikör düşməndir. Onlar heç vaxt düzələsi bir xalq deyil, bir millət deyil. Kəlbəcər işğal eləyən vaxtı bizim xalqımızı nə vəziyyətdə oradan çıxartdılar? Qız gəlin nə vəziyyətdə çıxdı? Atla, dağlarla. Amma bu günləri gedir, Kəlbəcərdən çıxır, gedir, yaşadığı evi yandırır. Onsuz da onlar yatdığı evdə bizim Kəlbəcərlər yatmaz idi. O evdə onların iyi var idi. Kəlbəcərin isti suyu elə bir şəfalı məkan idi ki, oranın şəfası bütün xəstələrin dərmanı idi. Ora getməyən olmayacaq. Azərbaycanımızda elə bir insan tapılmaz ki, o Kəlbəcərə getməsin. Müəllim ailəsi olan Kəmalovlar Kəlbəcər rayonunda pedaqoji fəaliyyətlə məşğul olub. Əsgər Kəmalov ata yurdu olan Yerlicə kəndində məktəb direktoru işləyib. Dizimi qoyacağım yerə, onun torpağından öpəcəm. Şəhidlərə rəhmət diləyirəm, o yaralı əsgərlərimizə Allah Taala'dan şəfa diləyirəm. Onların zəhməti nəticəsində, onların ağlı əziyyəti nəticəsində biz artıq torpaqlarımıza qayıdırıq. İndi bu ailədə Kəlbəcəri görməyən Kəlbəcərlilər böyüyüb. Lakin vətəni görmək, ata yurdunda yaşamaq arzusu nəsildən nəsilə ötürülüb. Mən özüm Gəncədə doğulmuşam, Gəncədə oxumuşam, al təhsili burada almışam. Ancaq birisiyiz, insanın içində bir vətən sevgisi, bir vətən həsrəti başqa şeydir. Bayaqlarım xəbərlərdə verir ki, ermənilər Kəlbəcəri yandırıblar, dağıdıblar. Onlar varı da dağıda bilərlər, mülkü də yandıra bilərlər. Amma onlar içimizdəki vətəni, o milliyyəti, o hissi ömrü billah yandıra bilməzlər. Necə ki 93-də yandıra bilmədilər, Xocalı faciəsini yandıra bilmədilər. İndən sonra da istəyir dünya gəlsin. Onların bütün hamısı gəlsin, indən sonra o mümkün deyil. Bu hissi cavanlara, bizə yaşatdığına görə Ali Baş Komandana həddindən artıq minnətdaram. Onun göstərdiyi dəmir yumruq artıq bizdərik. Vaxtı ilə vətən həsrəti üçün axan gözyaşlarını indi sevinç gözyaşları əvəz edir. Ata yurdu Kəlbəcər artıq əsl sahiblərinə qaytarılır. Kəlbəcər və digər azad olunan şəhər və rayonlarımızın qürurunu isə bizlərə Ali Baş Komandan və qüdrətli Azərbaycan ordusu yaşatdı.